Ala, kim istəyir, alayım. Ala. Bu məndə indi nə? Gəl, bu nə müharibə süpürəsi? Bilirsən, bilməm, qanəl. Şübə almışam əndən, Zayda. Aca. Şübə almışam əndən. Ala, ala. Yacı aparam, Ayşan. Bilirsən, öyrək söz bir dəmə. Əmədli. Hə? Allah, sağ eləsin. Öpürəm, sağ ol. Bu da yaxşı maxı, qardaş maxılərdəndir, Eşad. Yacı aparam, ala. Ala, ala. Ay, bak çirir əllərə, bak çirir əllərə. Zəhmətkeş əllərə. Zəhmətkeş əllərə, həmsə, istəyəm, yemişmə var, yemişmə. İnsan az çirir görür. İnsanlar qabaqlarda çirir. Mən bu gün 2 gün yiyirəm, içirəm. Yaxşı yiyirəm. Yaxşı yiyirəm. Yaxşı yiyirəm, yiyirəm, içirəm. Nuş olsun, hamıya nuş olsun. Çöz görür. Çirir görür.